Azərbaycanla Rusiya birgə şirkətlər yarada ortaq layihələr icra edə bilər. Bunu Azərbaycan İqtisadiyyat Naziri Mikayel Cabbarov Bakıda keçirilən Azərbaycan-Rusiya işgüzar görüşündə deyib. Cabbarovun sözlərinə görə bununla bağlı bugün Rusiyalı nazir və iş adamları ilə keçirilən görüşdə müzakirələr aparılıb. Nazir əlavə edib ki, əsas müzakirə mövzularından biri azad edilmiş ərazilərimizdə fəaliyyət imkanları olub. Hal-hazırda Azərbaycanla Rusiya Federasiyası arasında müşahidə etdiyimiz ticarət dinamikasının artımından irəli gələrək, xüsusilə Azərbaycandan Rusiya Federasiyasına qeyri-neft ixrac məhsullarının artımını nəzərə alaraq, nəqliyyat logistika sahəsində həyata keçirilən layihələri, xüsusilə işğaldan azad edilmiş ərazilərdə həyata keçirilən tikinti bərpa işlərində və ümumilikdə ölkəmizdə mövcud olan münbit investisiya iqlimindən çıxış edərək bu səfərin nəticəsində həm yeni müqavilələr, həm yeni sərmayələr, xüsusilə birgə müəssisələrin yaradılması kimi nəticələri gözləyirik.